növbəti bu gözəl libasımızı təqdim edir, hansı ki xanıma. Kəsimi, biçimi çox gözəl olduğundan, vücudu ancaq bax bu qaşlar olan hissədən ibarət göstərir. Çox incə göstərir, böyük bədən üçün ideal seçimdir. 56-58-ə qədər ölçülər mövcuddur. Başqa rəng tonlarımız da var, qiymət 210 manatdır. Türkan xanıma salamlar. Aleyküm salam. Baxın, bundan öncə sizə qara rəng göstərdim. Qaradan deyirsiniz ki, məsələn, başqa bir rəng olsun, xınayı olsun, nişanı olsun, xına gecələrinə. Çox belə bir gözəl bir ziyafətlikimiz var. 220 manatdır, 44-dən 50-yə qədərdir. 220 manat. Birinci isə eyni qiymət, 220 manatdır. Növbəti gözəl libasımızı təqdim edirik. 220 manat. Birinci başın parçası. Əslanlar, 50-yə qədər ölçülərimiz mövcuddur. Baxın, çox gözəl belə yaxa dekoltesi, hətta belə gözəl sırt dekoltesi var. Libasımız 50-yə qədər ölçülərdədir. Qiyməti 210 manatdır. Əyində oturuşu möhtəşəmdir. Ay kəsimlidir. Salam, gündəlikləri göstərin. Dobri veçir, sofa. Dobri veçir, sofa. Bugün kısa canlımız olacak, sırf ziyafətliklər, əziz xanımlar. Növbəti də belə bir çox xanımları gözəl. Əziz xanımlar, sürpriz gözləmir. Türkan. Belə bir gözəl, effektli bir modelimizdir. 245 manatdır. Və ona oxşar bir model, belə bir modelimiz də var. Bədəni oturandır, bu çox bədənin belə figuralı bir libasdır. Çox möhtəşəmdir, 44-dən 50-yə qədər. Xanımlar, nəzərinə çatdıraq ki, gözəl xanımlar, sonda sizi sürprizimiz gözləyir. Sonda sizə yenicə endirmə düşən modellərimizi göstərəcəyik. Hansı ki, son 2 gün, 6-cı bazar günü endirmələrimiz davam edəcək. 220 manat. Qırmızı paltar satıraq. Yaxşı, qanda xanımlar. Şənbə və bazar günləri, gözəl xanımlar. Bu da böyük ölçü. Süleyman 56, Abdullayev 58. Elə ziyafətləri göstəririk, gözəl xanım. Böyük ölçülü, bax, belə bir gözəl ziyafətimiz var. Ölçü aralıqlarını qeyd elədim. Qiymət 265 manatdır. Növbəti gözəl libasımızı təqdim edirik xanımlarımıza. Baxın, xanımlar, 52 ölçüyə qədər ölçülərimiz var. Axşamınız xeyir, gənc qızlar üçün ziyafət geyimləriniz varsa, zəhmət olsa göstərəcəyiz. Axşamınız xeyir, gözəl xanım var. Səbirli olun, yavaş-yavaş göstəriləcək. Safra xanım, ünvanımız zəhmətli təqdimatımız sardandır. Heç qeyd eləmədik. Təqdimatımız hal-hazırda canlımız inşaatçılardandır. Axşam Şadlıq Sarayından üzvəyiz. Kontaktomuz sırasında. Və belə bir gözəllikimiz var ki, bu qiymət 200 manatdır. Ölçü aralıqları isə 52-54. Allah razı olsun, çox razı qalıram sizdən. İkinci rəngi də təqdim edin Türkan xanım, belə bir sevilən qara rəng. Bu da çox gözəldir, 44-dən 54-ə qədər. Qiymət 200 manat, 200 manat. İmrə xanım. Növbəti gözəl libasımızı təqdim edək, 52-yə qədər ölçülərimiz təbii ki var. Üzərində xırda bir seyirlərlə, öz rəngində belə gözəl işləməsi qiymət 350 manatdır. Yepyeni kolleksiyamızdan olan bu gözəl libas, toylarda... Var gözəl xanım, qısa modellərimiz də var. Gözəl, havalı, həm rəngi gözəldir, həm fasonuna baxın necə. Uçuş uçuş, çox möhtəşəm. Salam, inşallah səbirli olun, göstərənlər. Modelimizin qiyməti 225 manatdır, ölçü vahidi isə 44-dən 50-yə qədər. Və xanımlar, növbəti belə gözəl şifon libasımızı təqdim edirik ki, 52 ölçüyə qədər ölçülərimiz mövcuddur. Qiymət 290 manatdır. Baxın, çox gözəl gənc model sayılan bu libasımız. Baldız paltarı. Çox sağ olun, Ramilə 197. Əziz xanımlar, hal-hazırda çox üzr istəyirəm. Hal-hazırdakı canlımız inşaatçılar filialındadır. İnşaatçılar metrosunun kontakt tərəfdən olan çıxışında Nərgiz Aptekin üzərindən Nərgiz bitir. Kimlə tanış soruşsa bizim ünvanımızı bilir.
Belə bir gözəlliyinizlə təqdimatınızı davam edirik. Enara Həsanova yazılıb. Maşallah, işçiləriniz mənim kimi topuşdur. Çalışırıq, vuruşuruq Lenin baba yolunda. Nə qədər ki oğlu olsaq da, və nəzən, o qədər də paltar siz tapa bilirsiniz. Və nəzərlərinə də xanımların çatdıraq ki, əlinizdəki də hal-hazırda bizim gözəl mağazamızdandır. Onu da axırda təqdim edərik də. Düz deyil, Saxra xanım. Axırda sürpriz olacaq. Bax, belə bir gözəllikimiz. Əlindəki platyamız takvinin son kolleksiyasıdır xanımlar. Gənc, böyük bədənlər üçün, məncə, möhtəşəm seçimdir. Qov hissəsində belə gülü detayı. İkisində xa, bu günləri ikisini də eyni eləmişik. Gül, gül. Bir də əsəri, bir də. 155 manat tək koftanın qiyməti gözəl xanımlar. Hesab ki, mən giyinirəm 48, əynindəki 42-dir. Yəni o dərəcə Başmerika bir modeldir gözəl xanımlar. Bəli, şalvar da Saxta xanım əyindəki şalvardır. 72-70 manat. Vardır. Xanım gözəllikimiz var təqdimatımızdan. Yayılmayaq 225 manat 44-dən. Müdür yaxşı baxır sizə. Bəli. Əlbəttə, Allah canlarını sağ eləsin. Təbii ki, hər şey qarşılığıdır. Bir gedək ki, əlindəki patan qiymətini soruşmaq. Qiymətli 225 manat. Xanımın əlindəki modelimiz 225 manat. 63-ləri göstərir. Məncə, birazdan biz modellərin üçlərdə deyilir. Modellərə həvəsini özümüz giyinib təqdim edirik. Xanımlarımız məncə daha maraqlı. Xanımın əlindəki qara deyil. 225 manat. Məncə tərsin, Allah'ın xanımızı xanımlarınızda yüksək səviyyədədir. Özünü sərtərəfi qorulayırlar. Növbəti belə bir gözəlimiz, bizim favorit modelimizdir bu. Ağac üslubunda bütün işləmədir. Oğul anası, qız anası. Məncə siz qara rəngə takılmayın ki, yəni uşağımın tuyudu qara, yox istəmirəm. İnşallah. Qara hər zaman kubardır, zəngindir və görüntülüdür. Qiymət 300 manatdır. Ölçü aralıqları isə 44-dən 52-yə qədər. Çox üzr istəyirəm, sipariş istəyirəm, ona görə elə olur. Buyurun. İstəyərdim, qeyd edim növbəmizi. Xanım istəyir böyük ölçülü toy qiyimləri. Zəhmət olunsa əlaqə nömrəmiz 051-401-0009. Növbəti belə bir gözəlliklərimiz var. İki rəng tonunda bütün önlü işləməli bolu, kireyi. Zəhmət olunsa yaxınlar işləmələrini göstərir. Bir durumda biraz. Siz yaxın dursanız biz göstərəriz. Baxın, çox gözəl. Bundan da yaxın işləməsi var. Daha meydan olduq biz. Qiyməti 220 manatdır xanımlar. 52-yə qədər ölçülərimiz mövcuddur. Hər iki rəngdə. Aydın turşu çox gözəldir. Və onun eyni silsiləsi formasında. Baxın, da beləsi gəlir. Belə bir rəng tonu. Qiymət neçədir, Safura xanım? Bu modelimizin qiyməti 205 manatdır. Bu belə bir enli bir şifondur. Çox gözəldir. İşçiləri də sürdü. Təşəkkürlər. Buyurun. Növbəti sərgidən olan belə gözəl modelimizi təqdim edirik xanımlar. 375 manatdır. 50-yə qədər ölçülərimiz mövcuddur. Şarmlı Афа Хюсеинна пишет, что каждый день удивляете нас своими красотами. Спасибо большое. Стараемся. Həm də endirimli, nə gözəl. Neçə oldu? Mənə endirim deyirlər buna. Neçə? 90 manat.
Aa, hətta xanımlar 325 manat deyil, artıq 290 manat oldu. 325-dən yox 290-a. Bəli. 325-dən 290-a endi. Super. Hal-hazırda endirim olundu gözəl xanımlar. Bax görürsüz canlı yayınımızda sizə canlı isti-isti endirim edirik. Bizim basımızı təqdim etmək istəyirəm. Xanımlar istəyirəm yaxından çəkəsiz bu gözəl əl işləməsi olan libasımızı. Daha yavaş olsun. Xanımlar baxın üzərində çox gözəl sıvarın sıdaşlardan belə gözəl işləməsi var. 52-yə qədər ölçülərimiz mövcuddur. Niyət? Qiymət 370 manatdır. Üzərində belə kəsimi olduğundan sizi çox incə, zərif göstərəcək. Süleyman Abdullayev üzərində nə qiymət deyir isə o olacaq gözəl xanım. Amma başqa modellərimiz var ki, endirimdədir ziyafətlərimiz. Rəngidir. Burada da damla vardı. Qaşlar bütün damla şəklindədir. Burada isə mirvari kombinə olunub. Baxın, belə bir çox zərif, çox oxşar modeldir yəni. Modellər bənzər modellərdir. Bu modelin qiyməti isə 175 manatdır. 44-dən 50-yə qədər ölçülərimiz mövcuddur. Seçilmə istəyən qaynanaların seçimidir məncə. Hə, Safra xanım. Baxaram, düşünərəm, kürəkən özü yaxşı da var. Gəlin, alın biraz. Növbəti bax belə bir sərgi malı. Həqiqətən də möhtəşəm bir modeldir bu. Çox gözəl belə qaş işləmələri var, gözəl xanımlar. Detallı şəkildə alt istəyir. Səliqəli. Çox belə bir oturuşlu modeldir. Qiyməti 250 manat. 50 manatdır. Ölçü vahidi isə 44-dən 50-yə qədərdir. Günəş xan cavablandırmalıyıq mütləqdir. Ona görə növbəti gözəl libasımızı təqdim edirik sizlərə. Xanımlar, belli lezin kalıdır. 52-yə qədər, 54-ə qədər ölçülərimiz mövcuddur. Sərgidən yenicə dükkanımıza giriş edib. Qiymət 230 manatdır. Məncə ziyafətlərdə seçilmə istəyən xanımların seçimidir. Növbəti bizim ən sevilən və ən çox son bir ədəd qalan. Son bir ədəd tutmuşum. Nə tez gəldim. Mənə bəli, gəldiyi kimi də bitdi. Gəldi. Artıq 3-cü partiyadır. Çox gözəldir. 300 manata bu məncə baldız paltarı ola bilər. Çox gözəldir. Keçən səfər amma məndə qız anası aldı bunu. Bax belə bəhbəhlə. Çox gözəldir. Məndə də qız anası aldı bunu. Məndə bir dəfə baldızlar aldı, bir dəfə də qızana saldı. Hətta iki dənə yadımdadır, qara götürdü ikisində. Qız oynadı, oğlan oynadı. Buyurun. Böyle yardım edin. Xoşdur. Elə, Ramla Kalma, köləlləri üçün təşəkkür edirik. Yaxın durun, yaxın durun. Çox bəyənirəm. Mehriban olun. Mehriban olaq. Müştərimiz, izləyicimiz yazır ki, bir dənə də bibi paltarı göstərin. Bu da bibi paltarı. Yox, baldızdır. Bu baldızdır. Bu baldızdır. Bəli. Bacı baldızdır. Bacı baldızdır. Bibi paltarı göstərəcəyəm. Bibi yazsın bizə neçə ölçü gəlir. Ha, qəmlə paltarı. Bibi libasımız 50-yə qədər ölçüləri var. Qiymət 200 manatdır. Rəng çeşidini isə sizlərə buraxırıq da. Deyə gəlir, Bibi gəlir, Bibi. Ölçsün deyərdi sonra da Bibi. Bibilər gəlir. Ha, Bibi paltarı. Bibi, 44-dən 54-ə qədər. 56 da hətta var. 58 də var bunun. Yavaş-yavaş ölçüləri çoxalır Safura xanım. Maşallah olsun. O deməsi də bibilər ki, biz artıq bilirik. Biz özləri kimi samballı, elə çəkilər samballı da bu paltarlar. Əsl bibi paltarları təqdim edirik xanımlar. Baxın, çox gözəl, çox zərif əyində oturuşu var. Arıq görünmək istəyirəm. Deyən xanımların seçimi həqiqətən kim geyinir, sehirli dəyənək dəymiş kimi təbrik edir. Qiymətlərini təqdim edə bilərik? Bu modelimiz 195 manatdır. Bu 195 manat, yaşıl 10 manatdır. Yaşıl 210 manat. Yaşılın qara rəngi də var, yəni tək biz sadəcə rəngi olsun deyək. Hətta tünd saks rəngi də var. Göy rəngi, tünd göy rəngi də mövcuddur. Maşallah olsun, gözəl xanımlarımız rəng çeşidləri ilə boluyuq. Boluq. Ali xanım, yenə gözləyirik sizi. Ekskluziv bir platyalarımız, sərgi platyalarımız, gözəl xanımlar. Nə gözəldir, bax. Mən bu toyda seçilməliyəm. Salam, Leyla xanım. Safura xanımın əynində olan koftanın qiyməti 155 manatdır. Üzrlü sayın aralandığımız üçün. Salim xanım yazır ki, daha iki qayın arvadı toz olur.
sakın. Yok. Da, elsin, elsin. Neden susam? İlk olarak Nərgiz butikdə olan geyimlərimizdən biridir. Ən son kolleksiyadır xanımlar. Bəli. Özdə sayılı ürətimdir. Hər yerdə görməyəcəyiniz modellərdir. Qiymət 435 manat budur. 50-yə qədər ölçüdür. Bu neçədir? Səfur xanım, səhv etmirəmsə 295 manat ol. 295 manat da bu modelimiz gözəl xanım. Bu əl işləməsidir. Yaxından baxın. Digər rəngləri də yoldadır sərgilə. Ay maşallah, doğrudan? Rənglər elə yolda gəlir. Rəngləri isə davamlı edir, gələcək. Dayı arvadı paltarı varmı? Dayı arvadlar gəlir. Şəlalə xanım. Dayı arvadı. А нам Нана ханум привет передает. Это Наида ханум, которая вчера к нам пришла, спортивку купила. Да, очень приятно. Наида. Очень приятно находиться. Кто будет? Кем из паяр, кем из... Даяр вады. Даяр вады гейнебилер. Даяр вады гейнебилер. Ама, менде кечен сефер буну, о, чей? Оғланын, бажысы, балдыз. Baldız giyinib bunu. Saks rəngi də olmalıdır. Ümumiyyət Samir xanım, siklər sünçiz olub. Saksın son mədərini biz xanıma satdıq. Belə bir gözəllikimiz var. Qiymət aralığı. Tükən xanım 220 manat. 220 manat 44-dən 50-yə gəlir. Nərmanadakı gözəllik. Şaçılar bilə aldı hal-hazırda. Təkim haqqımız olunur sizə. İndi gəlir. Ağır çəkilir. Ramilə 62-yə qədər ölçüyə uyğun. Bunu bizim belə bol rəngi də olmalıdır. Ramilə xanım. O orada deyil. Deyəsən deyər onu demirəm. Olsun. Xanımlar 60-62-yə qədər bu libasımızın Ramilə ölçüləri var. Üzəri maketalıdır. Çox gözəl bədən istifadə edir. Eyni zamanda incə, zərif görünməyinizə kömək edir. Qiyməti 225 manatdır. Səfur xanım, naş adres, pajalısı. Naş adres, inşaatçılar, santimetr inşaatçılar. Мы находимся по дороге контакт дома. Belə bir gözəllikimiz var. Burada gedir. Gəldiyi kimi satılan gözəl bir modellərimizdən biri oldu bu modelimizdə. Çox gözəl işləməsi var, gözəl xanımlar. Bu elə bil ki, bir günəşdir, günəş formasında çox gözəldir. 260 manat, 44-dən 54-də qədər bir gözəllik. Çox-çox üzr istəyirəm. Bir dəqiqə qiymətləri Safura xanım. Yuxarıdakı yaşıl paltar, buyurun gözəl xanım. Qiymət olmasa, diqqətli olaq izləyicilər. Bu modelimiz 230 manatdır. Ölçü aralıqları isə bunlar biraz 250 manat. Daha biraz xırda xanımlar, gənc xanımlardır. Gənc xanımlardır. Xanımlar üçün. Belə bir salut formasında görürsünüz acaba belə salut formasındadır. Həm qaraqçı gənc baldızların geyimidir. Hə, Ramla xanım. Bəli. Ramla sarı soyuba qədər ağlayım. İnşallah. Allah razı olsun. Elə uzatdı. Yaya qədər. Yaya qədər hazırlaşdı. Yəni kək atmaq. Yaya qədər hazırlaşdı. Çətin olacaq deyir. Gördün Türkan? Oo. Yəni demək istəyir ki, nəsə hazırlaşır da, bəs ona görə deyir. İnşallah. Bəlkə indidən paltar axtarırsınız Ramilə. Okey. İş vaxtımız bizim səhər ondan axşam 9 yaşına qədər. O gün 2 dənə çox gəşşər bizim xanım xatın anamız var idi. Biz ucu canlı yekunlaşdırmışıq. İşdən çıxırıq, xanımın əsəb-əsəb bəsdirmişdir 9-a qədər. 9-un yarısına qədər burada gəşşən yanalım. Həmin o Türkan xanımdır deyən baxın xanımlar. Həmin o Türkan xanımdır. 9 deməyib, 9-un yarısı deyib. Çox incə bir modeldir. Kemal'ə çox yaşaydı. Bunu biz bunlar bitmişdi, yenidən gəldi sərgim aldı. Ölçüləri 44-dən 50-yə qədər 220 manatdır. Bu rəng lap gözəldir. Yaşılı nədir? Pudrat olmuş sayılır. Çox gözəldir. Bunun yaşılı yanındadır. Saks rəngi var, yaşıl rəngi var. Yaşılı indi Türkan xanımın yanındadır, götürəcək özü. Saksdır, hardadır? Saksı da, hə, 2-2 götürək. Türkan xanım,
2-2 yok he. Maşallah olsun. Safra xanım hər zaman nə deyirdi? Modeldən bol, ölçüdən bol, rəng çeşidləri ilə bol, hər şeydən bol. Hər cibə də uyğun. Baxın, Türkiyə xanım jöy tamamladı. Özəlliyimiz var. 225 manat rəng çeşidlərini özü seçin. 52'ye kadar ölçülərimiz mövcuddur xanımlar. Rəngi buraxırıq artıq sizin seçiminizə. Necə tutasan bu boyda bol çeşiddə olan geyimi? Göz dəyməsin, maşallah olsun. Buyurun. Qızıl deyirsiz qızıl. Yaşıl deyirsiz yaşıl. Bronza deyirsiz bronza. Saks mavi deyirsiz saks mavi. O deyirlər, yəni rəng çeşidi sizdən. Əslan, Bakış, nəinki Bakı şəhərində, ümumi Azərbaycanda veçinlərin tək ünvanı və ən minimum qiymətə deyəndə elə tək Nərgiz butik ağına gəlir. Safura. Mən... Bir dənə gözəl paltar gəlir ki, gözəl xanımlar. Bax belə bir rəng. İndi bir dənə rəng gəlir. Gedək oradan göstərək istəyirsiniz. Ramilə xanım. Hələ 23-dür. Ramilə xanım gətirir bir rəngi də. Türkiyə xanımda qoymur. Ramilə. Əzətdirsə bir də yazarız. Ramilə xanım, sor o polenlər var ya, onları gətirinlər. Olar? Hə? Mən də var belə. Əslində ayaqlar olan şalvarımız var deyirəm. Ramilə. Baxın bu gözəlliklərə, korset formasında çox gözəl. Yenidən gəldi bu libaslarımız, çox sayılı xanımların xayişi ilə korset modelimiz. Əlində çox gözəl oturuşu var və beldən həqiqətən çox güzəl incəsi. Yəni rəng seçimi burada da sizə həvalə edirik. Salam, axşamınız xeyir. Oğlan anasına uyğun qəşəng platye göstərin nişanda geyinməyə. Sədaqətdir. Sədaqət xanım bayaqı yaşılı ucu istəyir. Zəhmət olmasa 0-51. Dəqiqə 0-09 nömrə ilə əlaqə saxlayın. Aytaç xanımımız sizə mütləq köməkli göstərəcək xanımlar. Bəli. Özüdür ki, var. Hazır ki, gözəl modelimizin qiyməti 320 manatdır. 48-ə qədər ölçülərimiz mövcuddur. Və belə bir... 320 manat, gözəl xanımlar. Bu model 320 manat. 320 manat. Bütün qiymətlər deyilir. Şon, uçuş olan bu gözəl... İnşaatçılar filialıdır, gözəl xanımlar. Zənnətməyin ki, tək saya bir rənglər göstəririk və yaxud toyluqlar. Çox belə dəbdəbəlidir. Sani gözəl şıq modellərimizdən mövcuddur. Nişana istəyən xanımlar üçün, xanımlar üçün nişana məncə ideal seçimlər. Safra xanım, çox daş qaşı toya saxlayın. Nişanda isə belə gözəl. Elə nişan üçün xanımımız istəyirdi. Uçuş yaxasında böyle zərif, incə dekorlu güllər. Nişandan sonra da bu gülü çıxardın. Geçen bir şıq restorana. Sadə bir model kimi, bəli. Gödəy don var. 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 Mətanət xanım, siz tək ki, gəl. Həyatın başçısı. Həyat xanım, gəl. Gəl, öpürəm sizi. Böyük ödəncə olsunlar. İnşallah. Növbəti də belə bir bizim qiymətlər hər biri deyil. Nurana xanım Nərmanov filialındadır. Super bir rəngdi. Həqiqətən də belə müftəşəmdir də. Rənglərə baxın. Çirnil rəngi, Safra xanım. Çirnildir, bəli. Biraz çirnil belə qəribə çox rəngdir, amma çox şıq bir formadır. Qiyməti 215 manatdır mənim göstərdiyim libasım. Xanımlar, üzərində öz rəngində belə gözəl qaşlar yasın, və muncuq işləmələri var. 48-50 qədər ölçülər mövcuddur. Balıq modelidir, bədən çox gözəl kolleksiyadır. Məndə isə, məndə də balıq formasındadır. Önlüyü gördüyünüz kimi belə bir atmaşı fondu, üstündə qollar dar biçimdədir, qolun bədəninə oturan bir qoldur, 270 manatdır, 44-dən 50-yə. Safura xanım, can. Türkiyəbli xanımlar üçün də bir şeylər istəyirlər. Nurayənə xanım Nərmanov filialındadır. Şey zaten çox şeyim qolludur, ona görə də hələ hicablı xanımlara uyğun olan bir modellərdir. Polen Poe'nin gözəl. Yeni kolleksiyası. Çüş olan modelimiz. Əsamlar, bir daha xatırlatmayacaq. Hal-hazırki canımız inşaatçılar metrosunun çıxı. İnşaatçılar filialındandır. Uçuş uçuş o qədər gözəl bir platyadır ki. İnşaatçılar metrosundan çıxıyorsunuz.
Arkası kasetli bu. Şleyf. Çok güzeldi. Çok güzel modeldi. Olan çıkışı. Hanımlar demeli Ağ Çiçeğim Şadlıq Sarayından üzbəüz ikinci mərtəbədə yerləşirik. Buyurub gələ bilərsiniz. Təqdim etdiyim libasımızın qiyməti 300 manatdır. Safra xanım sizin koftanızla bayıldılar. Neçədir qiyməti? 155 manatdır Safra xanımın koftasının qiyməti. Kiyin də ata bilərsiniz. Kimə görəsə? Kimə görəsə? Belə, elə yox, belə, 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 belə. 8 mart gəlir qabaqda, ay kişilər. Gözəllik var, bax, belə bir gözəllik. Super bir paltardır, möhtəşəm. Arxası şleyf. Görün, arxası şleyfdir, çok güzel. Yazmir 52'ye gidiyor mu? Super bir paltardır. 42'dən 48'e kadar 240 manat. 240 manat güzel hanımlar. Növbəti gözelliklerimiz geliyor. Yıkılıyor. Ama böyle yıkılıyor. Kim idi bu paltar isteyen? Sadaqat hanım. Göstereyim. Son bir tane kaldı. Sadaqat hanımın karşıyla bu libasımızı təqdim edeyim. Yaşıl rəngindən son bir ədəd. 46 ölçü qaldı. Məncə 46-48 olur. Ölçülər çünki gəlir xanım. Amma gələcək. Gəlir, var, gəlir. Bax belə bir möhtəşəm. Nərgiz butik nömrə 1-dir. Super. Biz bilirik, siz də bilirsiniz nə xoş bizim paltar. 200 250 manatdır. Bax bunu həm qız anası alır, həm baldız alır. Yəni elə bir universal paltardır ki, yəni burada yaş həddi bildirməyən bir modeldir. Əlində oturuşu çox gözəldir xanımlar. Bel kəsimi o qədər gözəl yerdə bitik. Sözün əsl mənasında qarnı itirir. Sehirli dəyinə dəyinir. Qardaş toyunu aldı. Qarasını. Məndə də ana aldı. Qarasının toyunda. Qiyməti 250 manatdır. 50-yə qədər ölçülərimiz. Ünvan inşaatçılar metros. Akşam Şadlıq Sarayla izləyir. Bildirik Ramilə xanım. Kadr arxası bizə yardım əlini uzadır. Həm şəkil kimi. Bəli, bax belə bir möhtəşəmliklərimiz var əziz xanımlar. Bu da bədənə oturan çox gözəl, fərqli bir modeldir. Balıq formasında önlüyü görsünüz. Bədən çox seçin hərəkətində. Seçilmiş bir sevilən libaslarımızdan biridir. 260 manatdır. Ölçü vahidisi 44'dən 50'yə qədərdir. Buyurun, sözünüz. Sərdən arka planları belə belə. Əfnatı xanımlarımız qeyd edirlər ki, canlı çox uzananda deyəsən Instagramda qalmır, qayd etmək olmur. Elə bu səbəbdən son modelimizi təqdim edirik. Son modellərimizi təqdim edirik əziz xanımlar və 100 metron. Bununla da ne edirik? Sağollaşırıq. Bəli. Günah xanımı sevirik. Yadın Əhməti Bəkli, Günah xanımı. Günah xanımı biz de sevirik. Günah xanımı sevməyən var. Yolundan əvvəlki paltarın qiyməti 250 manat. Bir də xanım, xanımlar çoxlu cins qollar istəyirlər. O da qalsın gələn. İnşallah sabah açarıq canımıza. Çünki bu günləri sırf biz deməli ziyafətlikləri təqdim eləmək istədik xanımlarımız. Bunun yaşılı da var bizdə. Yaşıl son bir ədəsi. Belə lila rəngi 320 manatdır. 44-dən 50-yə qədər. Və xanımlarımıza xatırlatmaq istəyirik. Öncədən orucduq. Orucluq ayı yaxınlaşır, əziz xanımlar. Orucluq ayı yaxınlaşdığı üçün qollardakı maşallah hamısı bir-birindən dalba-dalba. Ona görə də özəl günlərimizə seçimi məncə bizdən eləməyiniz daha uyğundur. Təbii ki. Təqdim etdiyimiz İpək Atlas bu gözəl libasımız 50-yə qədər ölçülər mövcuddur. Qiymət 225 manatdır. Və biz bugünlük bu qədər deyirik sizə, əziz xanımlar. Nərgiz butiki sevən, seçən gözəl xanımlarımız hamınızı dəvət edirik. Altı bazar gəlin, seçin. Çox tək bu zalımız deyil. Endirimli kampaniyamız 75 manat davam edir. Gəlib hər bir şey seçə bilərsiniz. Bura hər bir şey daxildir. İstər geyim, istər üst geyimləri. Ona görə də hamınızı sevə-sevə dəvət edirik bu gözəl məkanda. Son bir ədədimiz
Sonda xanımlara xatırlatma edək ki, növbəti zalımızda nə seçsə Şənbə Bazar endirmə son günləri Şənbə Bazar bizdə bütün libaslar 75 manata endirimdədir. Xanımlar mütləq bu həftə sonu istirahətinizi çox sağ olun, siz də gözəlsiniz. Bizimlə qəşəng çay, kofe içək, deyək, gülək, geyinək, keçinək, şok etməyisi bizdən edir. Əziz xanımlar, hər birinizi öpürük, sizinlə sağlaşırıq. Sabaha gələr. Ona görə deyirik ki, sabah bizə gözləyirik. Gecəmiz xeyirə qalsın. Sağ olun. Hələlik. Sağ olun.